olacağı çare yoxdur. Bunu mən də bilirəm. Bilsəm də neyniyə bilirəm? Göylərdən işarə yoxdur. Nə bir kəramət əhliyəm, nə loğmanam, nə pirəm. Deyirlər ki, ağlı olan qisməti ilə barışar. Qismətlə barışmaq olmur. Barışsaq aləm qarışar, bunu bilməyə nə var? Dünyamıza qonaq gəldik. Salam deyib ona təzim edək barı, ləzzətini daddıq, duyduq, gör neçə il. Qonaq kəbədi deyil. Vaxt gələndə sağ ol deyib, bu dünyadan ləyaqətlə gedək barı. İçimizdə sevgidən od qalamağa güc qüdrətimiz yetməsə, könül üşüyər kölgədə. Gedən vaxtında gedməsə, gələnlərə yol açılmaz bəlkə də. Günəşin də öz ömrü var. Bir gün o da bitəcək. Başqa bir günəş gələcək. Hər dərdə o yetəcək. Yenə otlar göyərəcək. Açılacaq gül çiçək. Bülbül yenə gül eşqi ilə ötəcək. Bir oğlan da, bir qız yenə çiçəklərin arasında itəcək.